Avtomobil yollarında gözlənilən vəziyyət açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Lentaza verilən məlumata görə, ölkə ərazisində qeyri-sabit hava şəraiti ilə əlaqədar yanvarın 12-sində duman olacağı, magistral avtomobil yollarının bəzi hissələrində görünüş məsafəsi 200-700 metrdək məhdudlaşacağı gözlənilir. Bakı və Abşeron yarımadasında yanvarın 11-dən 12-sinə keçən gecə şəhər ətrafı yollar buz bağlayacaq. Dağlıq və dağətəyi rayonlarda şaxtalı hava şəraiti ilə əlaqədar olaraq yollar buz bağlayacaq.